Salam uşaqlar, bugün biz sizinlə 6-cı sinif riyaziyyat dərsindən səhifə 80 və 81-də yerləşən əks ədədlər və tam ədədlər dərsinə baxacaq. Bizə belə bir ədəd oxu verilib. Ədəd oxunun tərifi nə idi? Üzərində hesablama başlanğıcı, yəni koordinat başlanğıcı, daha sonra vahid parça və istiqamət olan düz xətt, koordinat düz xətti və yaxud da ədəd oxu adlanırdı. Koordinat başlanğıcı ədəd oxu üzərində O nöqtəsi ilə işarə olunur və O nöqtəsinin koordinatı da 0-dır. Gördüyünüz kimi, ədəd oxu üzərində daha 2 nöqtədə verilib. A nöqtəsinin koordinatı -5, B nöqtəsinin koordinatı isə 5-dir. Bu nöqtələrin koordinatları bir-birindən yalnız işarəsinə görə fərqlənir. O A parçası və O B parçası bir-birinə bərabər parçalardır. Belə bir tərif verir. Yalnız işarəsinə görə fərqlənən ədədlərə əks ədədlər, ədəd oxu üzərində bu ədədlərə uyğun nöqtələr isə koordinat başlanğıcına nəzərə simmetrik nöqtələr deyilir. Yəni, A və B nöqtəsi koordinat başlanğıcına nəzərə simmetrik nöqtələrdir. Hər bir ədədə yalnız özünün əksi olan bir ədəd uyğun ola bilər. Məsələn, 5 ədədinin əksi 5 ədədinin əksi -5-dir. Eyni qayda ilə -5 ədədinin əksi də 5 ədədidir və yaxud da bunu necə yaza bilərik? Müsbət 5 kimi. Burada müsbət işarəsi çox zaman mənfi işarəsi kimi istifadə olunmur. Eyni qayda ilə -2 ədədinin əksi 2 ədədidir. 2 ədədinin də əksi -2 ədədidir. Ümumi olaraq belə göstərə bilərik. A ədədinin əksi mənfi adır. Sıfırın əksi isə elə özüdür. Daha sonra belə bir yazılışa baxıq. Mənfi, iki dənə mənfi işarəsi yazıram. 7, belə. Bu yazılışı biz qəbul edərik necə? Müsbət 7 kimi. Müsbət 7 və yaxud da 7 kimi. Deməli, bu yazılış mənfi 7 ədədinin mənfi 7 ədədinin əksi kimi çıxış edir. Daha sonra daha böyük ifadə yazaq. Yəni, bir neçə mənfi işarəsi olsun. 1, 2, 3, 4, 5, 6, bəsdir bu qədər. Daha sonra bərabərdir. Baxdığımız zaman neçə mənfi işarəsi var? 1, 2, 3, 4, 5, 6. 6 sayda mənfi işarəsi var. Deməli, cüt sayda mənfi işarəsi var. 6 ədədi bildiyimiz qədər cüt ədəddir. Cüt sayda mənfi işarəsi olduğu zaman bu yazılışı belə də ifadə edirik. Müsbət 3 və yaxud eləcə 3 kimi. Müsbət 3 olduğundan deməli bu yazılış mənfi 3-ün əksi kimi çıxış edir. Mənfi işarələri tək sayda olarsa nə olar? Məsələn, 1, 2, 3, çox uzatmayaq, 3 dənə mənfi işarəsi olsun. Bərabərdir. 1, 2, 3. 3 mənfi işarəsi var və tək saydadır. Tək sayda olduğundan bu ədəd artıq mənfi 3 kimi ifadə olunacaq. Və deməli, 3 ədədinin əksi kimi çıxış edəcək. Belə bir tərif verək ki, natural ədədlər, onların əksi olan ədədlər 0-la birlikdə tam ədədlər çoxluğunu təşkil edir. Və bu zaman tam ədədlər çoxluğunu biz Z ilə işarə edirik. Və çoxluq olaraq belə şəkildə ifadə edək, Z çoxluğunun elementləri olar, sonsuzdur bildiyimiz kimi, həm soldan, həm də sağdan sonsuz çoxluqdur. 3, mənfi 3, mənfi 2, mənfi 1, 0, 0-ı da daxil edirdi bu çoxluq özünə. 1, 2, 3, yenidən sonsuzluq. Deməli, bu çoxluğun elementlərini biz bu şəkildə ifadə edə bilərik. Və tam ədədlər çoxluğunun nə ən kiçik, nə də ən böyük ədədi yoxdur. Natural ədədlər çoxluğunda sonsuz çoxluq olduğundan ən kiçik ədəd bir kimi çıxış edirdi. Amma artıq burada ən kiçik ədəd yoxdur. Hər iki tərəfdən sonsuz çoxluqdur. Ədəd oxu üzərində də bildiyimiz kimi koordinat başlanğıcının sağ tərəfində uyğun nöqtələrə uyğun koordinatlar natural ədədlərlə ifadə olunur. Və burada artıq koordinat başlanğıcı da daxil olmaqla bu nöqtə və ondan soldakı bütün nöqtələrin koordinatları mənfi ədədlərlə ifadə olunur və ümumilikdə ədəd oxunu təşkil edən nöqtələrin koordinatları tam ədədləri ifadə edir.
Çalışma 1-ə baxırıq. Deyilir ki, verilmiş ədədlərin əksini tapın. Deməli, A variantında biz 7, mənfi 2, mənfi 4, 21, mənfi 33, 19, mənfi 15, 0 və 28 ədədlərinin əksini tapmalıyıq. Bilirik ki, A ədədinin əksi ümumi olaraq qeyd etmişik. A ədədinin əksi mənfi A, mənfi A ədədinin əksi isə A'dır. Deməli, 7 ədədinin əksi mənfi 7. Mənfi 2 ədədinin əksi 2. Mənfi 4 ədədinin əksi 4. 21 ədədinin əksi mənfi 21. Mənfi 33 ədədinin əksi 33. 19 ədədinin əksi mənfi 19. Mənfi 15 ədədinin əksi 15. Sıfırın əksi elə 0 idi. Yəni, əksi olaraq özü çıxış edir. 28 ədədinin əksi isə mənfi 28 olacaq. B variantına baxırıq. B variantında isə mənfi 200, mənfi 1, 678, mənfi 8756, 9086, 72 və mənfi 42 ədədlərinin əksini tapmalıyıq. Yenə eyni ümumi yazılışa əsasən mənfi 200 ədədinin əksi 200 ədəd olacaq. Mənfi 1 ədədinin əksi 1, 678 ədədinin əksi mənfi 678, mənfi 8756 ədədinin əksi 8756, 9086 ədədinin əksi mənfi 9086, 72 ədədinin əksi mənfi 72, mənfi 42 ədədinin əksi isə olacaq 42 ədədi. Beləliklə, bunu sübut etdik ki, hər bir ədədə özünün əksi olan yalnız bir ədəd uyğun olacaq. Çalışma 2-yə baxırıq, deyilir ki, cədvəli tamamlayın. Bizə ədədlər verilib və biz verilmiş ədədlərin əksini müəyyən etməliyik. Bildiyimiz kimi, müsbət ədədin əksi mənfi ədəd, mənfi ədədin əksi isə müsbət ədəddir. 25 ədədinin əksi tapılmışdır. 25 özü müsbət ədəd olduğundan, deməli, onun əksi mənfi ədəd olacaq. 25-i mötərizədə yazıb, qarşısına bir mənfi əlavə edirik və bu zaman alınır mənfi 25 və 25 ədədinin əksi mənfi 25 olur. Mənfi 54 ədədi. 54 ədədi mənfi 54 mənfi ədəd olduğundan, onun əksi deməli, müsbət ədəd olacaq. Mənfi 54-ü mötərizədə yazıb, qarşıya bir mənfi əlavə edirik. Yenidən əksini müəyyən etmək üçün. Və mənfi işarələrinin sayı cüt sayda olduğundan, bu zaman həmin işarələri biz ümumi olaraq bir müsbət işarəsi ilə əvəz edə bilərik. Müsbət işarəsi isə çox iştirak etmədiyindən yazılışlarda sadəcə 54. Deməli, mənfi 54-ün əksi olaraq 54 çıxış edir. Mənfi 76 ədədinin əksi müəyyən edirik. Mötərizədə yazırıq mənfi 76, qarşıya bir mənfi əlavə edirik, bərabərdir. Yenidən əksini müəyyən etmək üçün. 76-nın əksi mənfi 76-dır və mənfi 76-nın əksini müəyyən etmək üçün qarşıya yenidən bir mənfi işarəsi əlavə etdik. Və işarələrin sayı cüt sayda olduğundan, yəni 2 dənə mənfi işarəsi olduğundan, bu mənfi işarələrinin yerinə müsbət işarəsi yazaraq ədədimizi yazırıq. Müsbət işarəsində çox istifadə etmədiyimizdən sadəcə olur 76. Deməli, mənfi 76 ədədinin əksi 76-dır. 896 ədədinin əksini tapaq. Mötərizədə yazırıq 896. Əksini tapmaq üçün qarşıya mənfi əlavə edirik. Bu zaman 896 ədədinin əksi mənfi 896 olur. Mənfi 1800 ədədinin əksini tapırıq. 1800 ədədinin əksi, deməli, mənfi 1800 ədəd olur. Və mənfi 1800 ədədinin əksini müəyyən etmək üçün yenidən qarşıya bir mənfi işarəsi əlavə edirik. İşarələrin sayı cüt sayda olduğundan həmin işarəni bir müsbət işarəsi əvəz edir. Və müsbət işarəsini yazmırıq. Olur 1800. 509 ədədinin əksini müəyyən edirik. Yazırıq mötərizədə 509. Qarşıya bir mənfi işarəsi əlavə etdik. 509 ədədinin əksi oldu. Mənfi 509. Mənfi 6 ədədinin əksini müəyyən edirik. 6 ədədinin əksi bildiyimiz kimi mənfi 6 olar. Mənfi 6-nın əksini müəyyən etmək üçün qarşıya yenidən, yazırıq mötərizədə mənfi 6, qarşıya bir mənfi əlavə edirik. İşarə cüt sayda olduğundan müsbət işarəsi əvəz olunur. Onun yerinə və yazırıq 6, mənfi 6-nın əksi oldu 6. 124 ədədinin əksini tapaq, mötərizədə yazırıq 124, qarşıya bir mənfi əlavə edirik. Beləliklə, 124-ün
Əksisi olur mənfi 124. Mənfi 91 ədədinin əksisini tapırıq. Mötərizədə yazırıq mənfi 91. Yenidən bir mənfi əlavə etdik. İşarənin sayı cüt sayda olduğuna görə bu zaman müsbət işarəsi ilə əvəz olunur və olur 91. Deməli, mənfi 91 ədədinin əksisi 91 oldu. 96 ədədinin əksisini tapaq. Mötərizədə yazırıq 96 və qarşıya mənfi əlavə etdik. Bu zaman oldu mənfi 96. Beləliklə, 96 ədədinin əksisi oldu mənfi 96. 280 ədədinin əksisini tapaq. Mənfi 280 daha doğrusu. Yazırıq mənfi 280. 280 əksisi olur mənfi 280 və yenidən mənfi 280 ədədinin əksisini tapmaq üçün də qarşıya bir mənfi əlavə etdik. İşarə cüt saydadır. Buna görə olur 280. Beləliklə, mənfi 280 ədədinin əksisi 280. Mənfi 509 ədədinin əksisini tapırıq. Mənfi 509 mötərizədə yazdıq. Qarşıya bir mənfi əlavə etdik. İşarə cüt saydadır. Olur 509. Deməli, mənfi 509 ədədinin əksisi olur 509. Beləliklə, müsbət ədədinin əksisi mənfi ədəd. Mənfi ədədinin əksisi isə müsbət ədəd oldu və hər bir ədədə yalnız onun əksisi olan bir ədəd qarşı qoya bildik. Çalışma 3-ə baxırıq, deyilir ki, mötərizəsiz yazın. İlk növbədə ümumi yazılışa əsasən diqqət yetirsək, mənfi, mötərizə içərisində mənfi A ədədi bərabər olacaq. İşarələrin sayı cüt sayda olduğundan bu bərabər olur A-ya. Daha sonra mənfi mötərizə içərisində A ədədi bərabərdir mənfi A-ya və yaxud da mötərizə içərisində mənfi A ədədi bərabərdir mənfi A-ya. Bu iki yazılışda fərq nədir? Burada A ədədinin qarşısı müsbətdir, burada isə mötərizənin qarşısı müsbətdir. Və hər iki yazılış eyni olaraq mənfi A ədədinə bərabər olur. Birinci yazılışda isə mötərizənin içərisində olan ədəd mənfi A və qarşıda yenidən bir mənfi işarəsi var. İşarələrin sayı cüt sayda olduğundan bu işarələr ümumi olaraq bir müsbət işarəsi ilə əvəz edirik və müsbət işarəsi çox istifadə olunmadığından A ədədinə bərabər olur. Bu yazılış nə ifadə edir? Mənfi A ədədinin əksinin tapılmasını. Bu yazılış isə A ədədinin əksinin tapılmasını ifadə edir. A variantı birinci ifadəyə uyğundur. Mənfi 45 ədədinin əksinin tapılma qaydasıdır. İşarələrin sayı cüt sayda olduğundan bərabər olur müsbət 45-ə və yaxud da sadəcə 45. B variantı. B variantı ikinci ifadəyə uyğundur. 90. 90 ədədinin əksinin tapılma qaydasıdır. Və müsbət ədədinin əksisi ilə mənfi ədəddir. Bərabərdir mənfi 90-a. C variantı. Mənfi 4. Mötərizə içərisində. Mötərizənin kənarını biz, yəni mötərizənin qarşısındakı işarəni müsbət qəbul etsək, mənfi müsbət edir, mənfi 4. Bu, üçüncü yazılışa uyğundur. C variantında mənfi 12 ədədinin əksinin tapılma qaydasıdır. İşarələrin sayı cüt saydadır, bərabər olur müsbət 12-yə və yaxud da sadəcə 12 qəbul edirik. D variantında 76 ədədinin əksinin tapılma qaydasıdır. Müsbət ədədin əksisi mənfi ədəddir, qarşıdan yenidən mənfi olur və mötərizəsiz yazdıq, mənfi 76-ya bərabərdir. Dördüncü tapşırığa baxırıq, deyilir ki, nöqtələrin yerinə uyğun gələn sözü yazın. A variantında A ədədi müsbət ədəd olarsa, mənfi A necə ədəddir? Yəni, mənfidirmi, yoxsa müsbətdirmi? Onu müəyyən etməliyik. İstənilən ədədin qarşısına mənfi ədəd yazdığımız zaman onun əksisi olan ədəd alınır. Məsələn, A ədədinin əksisi mənfi A. Mənfi A-nın qarşısına yenidən bir mənfi işarəsi əlavə etdiyimiz zaman da onun əksisi olan ədəd alınır. Əgər A ədədi müsbət ədəd olarsa, deməli, mənfi A ədədi də mənfi ədəd olar. A ədədinin biz qarşısına bir mənfi əlavə etsək, bu zaman bərabər olar mənfi A-ya. Deməli, mənfi A mənfi ədəddir. M mənfi ədəd olarsa, mənfi M necə ədəddir? M mənfi ədəddir. Deməli, mənfi ədədin qarşısına yenidən bir mənfi işarəsi əlavə olunub və mənfi ədədin əksisi olan ədəd tapılır. Mənfi ədədin əksisi müsbət ədəddir. Deməli, mənfi M ədədi də müsbət ədəd olar. Məsələn, biz dedik, M mənfi ədəddir. Deməli, mənfi M. Və qarşısına yenidən bir mənfi işarəsi əlavə etsək, iki işarə olduğundan, cüt sayda olduğundan bərabər olur M-ə. Yəni, müsbət ədəd olur. C.
K müsbət ədəd olarsa, mənfi, mötərizə daxilində yenidən mənfi K necə ədəddir? K müsbət ədəddir. Müsbət ədəd olduğundan mənfi K ifadəsinə baxırıq. Burada artıq cüt sayda mənfi işarəsi olduğundan olur, K-ya bərabər olur. Deməli, bu ifadə müsbət ədəddir. Bu ifadədən alınan ədəd müsbət ədəddir. 5-ci tapşırığa baxırıq. Deyilir ki, satış müəssisəsi 300 manata, 250 manata, 185 manata, 137 manata, 450 manata 5 xalça aldı. Və onları uyğun olaraq 350 manata, 230 manata, 240 manata, 150 manata və 400 manata satdı. Bu xalçaların satışından əldə olunan gəlir və ya ziyanı hesablayın, nəticəni müsbət mənfi ədədlərlə ifadə edin. Biz gəlirləri müsbət ədədlərlə, ziyanları isə mənfi ilə işarə edəcək. Birinci xalçanı satış müəssisəsi 300 manata alıb və onu uyğun olaraq 350 manata satıb. 350-dən, yəni satış müəssisəsinin xalçanı satdığı puldan çıxsaq aldığı pulu 300 manatı. Qalar 50 manat. Deməli, satış müəssisəsi birinci xalçanı 50 manat gəlirlə satıb. Gəlirləri müsbət olaraq ifadə etdik. 50 manat gəlirlə. İkinci xalçanı 250 manata alıb, 230 manata satıb. Artıq görürük ki, aldığı puldan satdığı pul daha azdır. Deməli, bunu ziyanla satıb. Biz aldığı puldan bu dəfə çıxırıq. 250-dən çıxırıq 230-u. 250-dən 230 çıxdığımız zaman qalır 20 manat. Deməli, 20 manat ziyanla satıb. Və ziyanı dedik, mənfi ilə işarə edirik, mənfi 20. Əgər 20 manat ziyanla satıbsa, onda mənfi 20 manat da gəlirlə satıb. Çünki müsbət olduqda onun əksində gəlir ifadə edir. Daha sonra 3-cü xalçanı 185 manata alıb və satıb neçəyə? 240 manata. Deməli, bunu da gəlirlə satıb. 240-dan, yəni xalçanı satdığı pulun miqdarından çıxsaq aldığı pulun miqdarını 240-dan 185 çıxdığımız zaman qalır 55 manat. Deməli, 55 manat gəlirlə satıb. Müsbət 55. Sonra 137 manata aldığı xalçanı satıb 150 manata. Yenidən 150 manatdan çıxırıq 137 manatı. Qalır neçə? 13 manat. Deməli, 13 manat gəlirlə satıb. Müsbət 13. Daha sonra 450 manata aldığı xalçanı satıb 400 manata. Artıq burada aldığı puldan satmış olduğu pul daha az olduğunu, deməli, daha çox olduğunu, yəni 450 manata alıb 400 manata satıb. Ziyanla satıb bunu. 450-dən çıxıram 400 manatı, qalır 50 manat. Ziyanla olduğu üçün mənfi 50 ilə ifadə edirik. 50 manat ziyanla satıbsa, deməli, mənfi 50 gəlirlə satıb. Beləliklə, bizdən nə tələb olunurdu? Bu xalçaların satışından əldə olunan gəlir və ya ziyanı hesablayın, nəticəni müsbət mənfi ədədlərlə ifadə edin. Birinci xalçadan 50 manat gəlir, ikincidən 20 manat ziyan, mənfi 20 manat gəlir, üçüncüdən 55 manat gəlir, daha sonra dördüncüdən 13 manat gəlir, beşincidən isə 50 manat gəlir və mənfi 50 manat ziyanla satıb. 6-cı tapşırığa baxırıq. Deyilir ki, sualtı qayıq şaqul istiqamətdə əvvəlcə 25 metr, sonra daha 40 metr dərinliyə indi. Sonra 30 metr yuxarı qalxdı. İndi sualtı qayıq hansı dərinlikdə yerləşir? Cavabı mənfi işarəsinin köməyi ilə yazın. Qayıq. Belə ifadə edək, qayıqdır. Qayıq ilk növbədə şaqul istiqamətdə 25 metr dərinliyə inib. 25 metr dərinliyə. Daha sonradan 40 metr dərinliyə yenidən inib. 40 metr yenidən dərinliyə inib. Deməli, ümumi 25 metr plus 40 metr bərabərdir 65 metr dərinliyə inib. Yenidən 30 metr yuxarı qalxıb. Buralarda 30 metr yuxarı qalxıb.
Deməli, 65 metr çıxılsın 30 metr. Bərabər olub 35 metrə. Artıq 30 metr yuxarı qalxdıqdan sonra sualtı qayıq 35 metr dərinlikdə olub. Bizdən deyirdi ki, cavabı mənfi işarəsinin köməyi ilə yazın. Biz bunun 35 metr yox, mənfi 35 ilə ifadə edəcək. Nəyə görə? Hündürlüyü deyil, bizdən dərinliyi soruşur. Hündürlüyü olsaydı, yuxarıya doğru, sualtı qayığın yuxarı hündürlüyünü müəyyən edirdik və müsbətlə ifadə edirdik. Artıq burada bizdən sualtı qayığın neçə metr dərinliyə indiyini soruşduğuna görə, dərinliyi biz mənfi ilə, mənfi işarəsinin köməyi ilə yazırıq. Və beləliklə, bizdən deyirdik ki, indi sualtı qayıq hansı dərinlikdə yerləşir? Cavabı mənfi işarəsinin köməyi ilə yazın. Biz də yazdıq, mənfi 35 metr. 7-ci tapşırığa baxırıq. Deyilir, nöqtələrin yerinə hansı ədədi yazsaq, doğru bərabərlik alınır. A variantına baxırıq. Mötərizə içərisində elə bir ədəd olub ki, onun qarşısına mənfi əlavə olunub və mənfi 34 ədədi alınıb. Biz bilirik ki, istənilən ədədin qarşısına mənfi işarəsini əlavə etdiyimiz zaman həmin ədədin əksi olan ədəd alınır. Məsələn, 5 ədədinin qarşısına mənfi əlavə etdiyimiz zaman 5 ədədi qarşısına mənfi əlavə edirik və alırıq onun əksi olan ədədi, mənfi 5 ədədini. Burada elə bir ədəd olub ki, onun qarşısına mənfi əlavə olunub və 34 alınıb. Mənfi 34 hansı ədədin əksi olar? 34 ədədinin əksi olar. Deməli, 34 ədədinin qarşısına mənfi işarəsi əlavə olunub və alınıb mənfi 34. Deməli, burada olacaq 34. B variantına bax. Burada yenə elə bir ədədin qarşısına mənfi işarəsi əlavə olunub ki, alınıb 34 ədəd. 34 ədədi hansı ədədin əksi olar? Mənfi 34-ün əksi olar təbii ki. Çünki mənfi ədədin əksi müsbət ədəddir. Biz boşluğa yazsaq, mənfi 34 bərabərdir. İşarə cüt saydadır. Deməli, bu işarəni müsbət ədəd, müsbət işarəsi ilə əvəz edirik və alınır 34. Deməli, bu mənfi 34. Deməli, burada yazmalıyıq neçə? Mənfi 34. C-yə baxırıq. Yenə boşluğa elə bir ədəd yazılıb ki, alınıb mənfi 90. Mənfi 90 hansı ədədin əksidir? Geri qaydırıq. 90 ədədin əksidir. Müsbət ədədin əksi, mənfi ədəddir. Deməli, 90-ın qarşısında mənfi əlavə etdiyimiz zaman alınır mənfi 90 və 90 ədədin əksini tapmış oluruq. Deməli, boşluqda olan ədəd 90 olar. Son olaraq C və D variantına baxırıq. Yenidən, boşluğa elə bir ədəd yazılıb ki, nöqtələrin yerinə elə bir ədəd yazılıb ki, mənfi 63-ə bərabər olub. Yenə ədədinin əksinin tapılma qaydasına əsasən, hansı ədədin əksi mənfi 63-dür? Müsbət ədədin, yəni 63 ədədin əksi mənfi 63-ə bərabər olur. Əksini müəyyən edərkən təbii ki, ədədin qarşısına bir mənfi işarəsi əlavə olunur və bərabər olur mənfi 63-ə. Deməli, boşluqda olan ədəd hansı olacaq? 63. D variantına baxırıq. D variantı onlardan biraz fərqli görsənir. Boşluğa ilə bir ədəd yazılıb ki, nöqtələrin yerinə. Bərabər olub mənfi 34-ə və qarşıda heç bir işarə yoxdur. Deməli, elə mötərizənin içərisinə mənfi 34 yazılıb və bərabər olub neçəyə? Mənfi 34-ə. Mötərizənin yəni kənarında olan işarə özü müsbətdir və mənfi müsbət, müsbət mənfi olduğu zaman da qarşıda mənfi işarəsi yazılır ədədi. Ona görə də nöqtələrin yerini yazarıq mənfi 34 ədədini. 8-ci tapşırığa baxırıq. Deyilir ki, verilmiş ədədə bərabər ədədi yazın. A variantına baxırıq. Belə bir qayda var idi ki, ədədin qarşısında cüt sayda mənfi işarəsi və yaxud da tək sayda mənfi işarəsi ola bilərdi. Əgər cüt sayda mənfi işarəsi olardısa, bu zaman həmin o işarələr müsbət işarəsi ilə əvəzlənirdi və ədədin özü yazılırdı. Burada gördüyünüz kimi 2 mənfi işarəsi var cüt saydadır. Ona görə o işarələr müsbət işarəsi ilə əvəz olunur və müsbət işarəsi çox istifadə olunmur, yazılır sadəcə 5. B variantında 46 ədədi verilib, qarşısında 3 mənfi işarəsi verilib. Tək sayda mənfi işarəsi olduğundan bu işarələr ümumilikdə bir mənfi işarəsi ilə əvəz olunur və yazılır mənfi 46. C
variantına baxırıq. Deməli 5 ədədi verilib və mənfi işarələrinin sayını tək və yaxud da cüt olduğunu müəyyən etməliyik. Nöqtələrin yerində işarələrin sayı 12-dir. Əlavə olaraq 1, 2, 3 işarə daha var. Deməli 15 mənfi işarəsi var və işarələrin sayı tək saydadır. Tək sayda olduğundan verilmiş mənfi işarələrini biz bir mənfi işarəsi ilə əvəz edirik və yazırıq mənfi 5. D variantına baxırıq. D variantında mənfi 325 ədədi verilir. Burada nöqtələrin yerində işarələrin sayı 15-dir. Əlavə olaraq 1, 2, 3 və yenidən 4 işarə var. 19. Mənfi işarələrinin sayı 19-dur, yəni tək saydadır. Tək sayda olduğundan verilmiş bu işarələri bir mənfi işarəsi olaraq götürdük və yazırıq 325, mənfi 325. 9-cu tapşırığa baxırıq. A variantında deyilir ki, n bərabərdir 71, 0, mənfi 53, mənfi 1, mənfi 100 olarsa mənfi n-i tapın. İstənilən ədədin qarşısına mənfi işarəsi əlavə etdiyimiz zaman həmin ədədin əksini almış oluruq. Ümumiyyətlə, elə n ədədinin əksini taparkən, n ədədinin əksini tapdığımız zaman qarşısına mənfi işarəsi əlavə olunur və mənfi n. N ədədinin əksi mənfi n-ə bərabərdir. N bərabərdir 71 olduğu zaman mənfi n-i müəyyən edik. Mənfi n bərabərdir. Bu zaman 71-in qarşısına mənfi işarəsi yazılır və bərabər olur mənfi 71-ə. Yəni, mənfi n mənfi 71-ə bərabərdir. Yəni, 71 ədədinin əksi mənfi 71-dir. İkinci olaraq 0-ı verib, 0-ı heç yazmadan da bilirik ki, 0-ı, 0 ədədinin əksi elə 0 özüdür. Mənfi 53-ə baxırıq. N bərabərdir mənfi 53. Mənfi n-i müəyyən edək. Bunun üçün mənfi 53 yazırıq və qarşısına yenidən bir mənfi işarəsi əlavə olunur. Çünki istənilən ədədin qarşısına mənfi işarəsi yazdığımız zaman istər mənfi istərsə də müsbət, onun əksini almış olur. Bu halda işarələrin sayı cüt sayda olduğundan mənfi 53-ün əksini tapdığımız zaman bərabər olur 53-ə. Çünki cüt sayda olduqda işarələri müsbət olaraq əvəz olunur. Daha sonra mənfi 1-ə baxırıq. N bərabərdir mənfi 1. Mənfi 1 olarsa, mənfi yeni tapdığımız zaman, mənfi 1 yazılır, qarşısına mənfi əlavə olunur, işarənin sayı cüt sayda olduğundan yazılır 1. Mənfi n 1-ə bərabərdir. Daha sonra n bərabərdir mənfi 100. Mənfi yeni tapırıq, mənfi 100 yazılır, qarşısına mənfi əlavə olundu və yazılır 100. Deməli, mənfi n 100-ə bərabər olur. 9-cu tapşırığın B variantına baxırıq. N bərabərdir mənfi 17, mənfi 6, 31 olarsa bu ifadəni tapın. Yəni, işarəsini müəyyən etməliyik. N bərabərdir mənfi 17 olduğu zaman. Mənfi 17 olduğu zaman tapaq, bərabərdir. Burada N müsbət olduğu halda olur. Amma burada artıq N mənfi ədəddir. Ona görə bunu belə yazırıq. Mənfi, mənfi 17. Bərabərdir. İşarənin sayı tək saydadır. 1, 2, 3. Deməli, bu işarələr ümumi olaraq bir mənfi işarəsi ilə əvəz olunur və yazılır 17. Deməli, birinciyi tapdıq. N bərabərdir mənfi 6 olduğu hala baxırıq. Mənfi, mənfi N-i tapırıq. Bərabərdir. Yazıram. Mənfi, yenidən mənfi, mötərizədə mənfi 6 bərabərdir. İşarənin sayı tək saydadır. 1, 2, 3. İşarələr bir mənfi işarəsi ilə əvəz olunur və yazılır 6. Daha sonra n bərabərdir 31. Tapıram mənfi, mənfi n bərabərdir. Yazıram mənfi, yenidən mənfi 31 bərabərdir. İşarənin sayı artıq burada cüt saydadır. 1, 2. Deməli, bu işarələri bir müsbət işarəsi əvəz edir və yazılır 31. 10-cu tapşırığa baxırıq. Deyilir ki, termometr mənfi 2 selsi dərəcəni göstərirdi. Gün ərzində o 5 selsi dərəcə düşdü və 7 selsi dərəcə qalxdı. Günün sonunda havanın temperaturu neçə dərəcə oldu? Biz termometri belə ifadə edək. Deyilir ki, termometr mənfi 2 selsi dərəcəni göstərirdi. Yəni, ilk olaraq mənfi 2 selsi dərəcəni göstərir.
Gün ərzində ilk olaraq 5 səsi dərəcə düşüb. 5 səsi dərəcə düşüb. 1, 2, 3, 4, 5. Və olub mənfi 7 səsi dərəcə. Birinci olub mənfi 7 səsi dərəcə. Yenidən 7 səsi dərəcə qalxıb. 1, 2, 3, 4, 5, 6, 7. 7 səsi dərəcə qalxıb və olub 0 səsi dərəcə. 0 səsi dərəcə. Bizə deyir ki, günün sonunda havanın temperaturu neçə dərəcə oldu? Günün sonunda havanın temperaturu 0 səsi dərəcə oldu. 11-ci tapşırığa baxırıq. Deyilir ki, həftənin bazar ertəsi havanın temperaturu 12 səsi dərəcə idi. 12 səsi dərəcə. Temperatur hər növbəti gün 2 səsi dərəcə qalxarsa, şənbə günü temperatur neçə dərəcə olar? Bazar ertəsi 12 səsi dərəcə olan temperatur 2 səsi dərəcə qalxır və çərşənbə axşamı günü 12 səsi dərəcə üstə gəlinsin. 2 səsi dərəcə bərabərdir 14 səsi dərəcə olur. Yenidən 2 səsi dərəcə artır və çərşənbə günü temperatur 14 səsi dərəcə üstə gəlinsin. 2 səsi dərəcə bərabərdir 16 səsi dərəcə olur. 2 səsi dərəcə yenidən artır. 16 səsi dərəcə üstə gəlinsin. 2 səsi dərəcə bərabərdir 18 səsi dərəcə. Cümə axşamı günü temperatur olur 18 səsi dərəcə. Yenidən 2 səsi dərəcə artır. 18 səsi dərəcə üstə gəlinsin. 2 səsi dərəcə bərabərdir 20 səsi dərəcə. Bizdə şənbə günü tapın deyirdi. Cümə günü temperatur olur 20 səsi dərəcə. Və 20 səsi dərəcə temperatur 2 səsi dərəcə artır və olur 22 səsi dərəcə. Beləliklə tapmış olduq ki, şənbə günü temperatur olur 22 səsi dərəcə. 12-ci tapşırığımıza baxırıq. Deyilir ki, verilmiş nöqtələri ədəd ox üzərində qeyd edərək bu nöqtələr arasındakı məsafənin neçə vahid olduğunu müəyyən edin. Ədəd oxunu çəkmişik. A variantında bizə verilib A nöqtəsi koordinantı 3 və B nöqtəsi koordinantı mənfi 2. Bunu ədəd ox üzərində göstərək. A nöqtəsinin koordinantı 3-dür. Deməli, koordinat başlanğıcının sağ tərəfində 1, 2, 3. Bura. A nöqtəsi koordinantı 3. B nöqtəsinin isə koordinantı mənfi 2-dir. Koordinat başlanğıcına sol tərəfə baxırıq. Mənfi 1, mənfi 2. B nöqtəsi buradadır. Bizə deyir ki, bu nöqtələr arasındakı məsafənin neçə vahid olduğunu müəyyən edin. Baxırıq. 1, 2, 3, 4, 5. 5 vahid. Bunu belə saymadan necə müəyyən edə bilərik? İlk növbədə baxarıq ki, B nöqtəsi koordinat başlanğıcından neçə vahid məsafədədir? Sola doğru getsə belə, koordinatı mənfi 2 olduğundan, 2 vahid məsafədə olar koordinat başlanğıcından. 2 vahid. Və daha sonra baxarıq görək, A nöqtəsi koordinat başlanğıcından neçə vahid məsafədədir? 1, 2, 3. Koordinatı 3-dür, deməli 3 vahid sağa doğru gedib. Yazarıq 3 və toplayarıq edər 5 vahid. Üçüncü tapşırığın B variantına baxırıq. B variantında verilib M nöqtəsi koordinantı 6 və M nöqtəsi koordinantı mənfi 6. M nöqtəsini qeyd edirik. Koordinantı 6-dır. Deməli, koordinat başlanğıcının sağ tərəfində. 1, 2, 3, 4, 5, 6. M nöqtəsi koordinantı 6. M nöqtəsinin isə koordinantı mənfi 6-dır. Koordinat başlanğıcının sol tərəfində. Mənfi 1, mənfi 2, mənfi 3, mənfi 4, mənfi 5, mənfi 6. Mənfi 6. İndi bu nöqtələr arasındakı məsafənin neçə vahid olduğunu müəyyən edək. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. 12 vahid. Yenə koordinat başlanğıcına nəzərən hər iki nöqtənin koordinat başlanğıcından nə qədər məsafədə olduğunu tapıb toplaya da bilərik. Mənfi 6 olduğundan N nöqtəsinin koordinatı. Deməli, o nöqtəsindən 6 vahid solda yerləşir. Yəni, 6 vahid məsafədədir. M nöqtəsinin də koordinatı 6 olduğundan, deməli, koordinat başlanğıcından 6 vahid məsafədədir. Ona görə 6, üstə gəlsin 6, yazırıq, edir 12 vahid.
12-ci tapşırığın C variantında verilir. K nöqtəsi koordinantı 1 və P nöqtəsi koordinantı mənfi 4. Ədəd 9 üzərində göstərək, K nöqtəsinin koordinantı 1-dir, koordinat başlanacağından sağ tərəfdə. P nöqtəsinin koordinantı mənfi 4-dür, sol tərəfə baxırıq, mənfi 1, mənfi 2, mənfi 3, mənfi 4. Aralarındakı məsafənin neçə vahidi olduğunu müəyyən edək. 1, 2, 3, 4, 5. 5 vahid. Koordinat başlanacağı nəzərən baxsa, P nöqtəsinin koordinantı mənfi 4-dür. Deməli, koordinat başlanacağı 4 vahid sola gedib, 4 vahid məsafədədir. K nöqtəsinin koordinantı 1-dir. Deməli, koordinat başlanacağı 1 vahid sağa. Toplayırıq, nedir? 5 vahid. C variantına baxırıq. C variantında verilib ki, C nöqtəsi koordinantı mənfi 3 və D nöqtəsi koordinantı mənfi 1. C nöqtəsi koordinat başlanacağı sol tərəfdədir. Mənfi 1, mənfi 2, mənfi 3. Qeyd edirik C nöqtəsi. D nöqtəsinin isə koordinatı mənfi 1-dir. Koordinat başlanacağının sol tərəfdə. Aralarındakı məsafənin neçə vahidi olduğunu tapaq. 1, 2. 2 vahid. On üçüncü tapşırığımıza baxırıq son olaraq. A variantında deyilir ki, koordinat başlanıcından A nöqtəsi koordinantı mənfi 8, B nöqtəsi koordinantı mənfi 21, C nöqtəsi koordinantı mənfi 11, D nöqtəsi koordinantı 12 və K nöqtəsi koordinantı 18 nöqtələrinə qədər məsafənin neçə vahid olduğunu müəyyən edin. Ədəd oxu üzərində bunu qeyd etmədən də asanlıqla tapmaq mümkündür. Sadəcə təxmini olaraq qeyd edək. A nöqtəsinin koordinantı mənfi 8-dir. Deməli, koordinat başlanacının sol tərəfində yerləşəcək və təxminən götürsək burada A nöqtəsini. Koordinantı mənfi 8. Hər nə qədər koordinantı mənfi ədəd olsa belə, koordinat başlanacının 8 vahid solda yerləşir. Yəni, 8 vahid məsafə qət edir A nöqtəsinə gəlib çatana qədər. Deməli, A nöqtəsi koordinat başlanacından 8 vahid məsafədədir. B nöqtəsinin koordinatı mənfi 21-dir. Burada saymadan, təxminən mənfi 8-dən daha uzaqda qeyd edirik B nöqtəsini. Tutaq ki, burada koordinatı B nöqtəsi verilib və koordinatı mənfi 21-dir. Yenə koordinatı hər nə qədər mənfi ədəd olsa belə, koordinat başlanacından B nöqtəsini gəlib çatana qədər 21 vahid məsafə qət edib. Deməli, koordinat başlanacağından B nöqtəsi 21 vahid məsafədədir. C nöqtəsinin koordinatı mənfi 11-dir. Təxminən burada olacaq C nöqtəsi. C nöqtəsinin koordinatı olsun mənfi 11. Yenə eyni qayda ilə koordinatın mənfi olmasına baxmayaraq, C nöqtəsinə gəlib çatana qədər 11 vahid məsafə qət edib. Deməli, C nöqtəsi koordinat başlanacağından 11 vahid məsafədədir. D nöqtəsinin koordinatı 12-dir. Burada qeyd edək D nöqtəsini. Koordinatı 12 və koordinat başlanacağı sağ tərəfindədir. D nöqtəsinə gəlib çatana qədər koordinat başlanacağından 12 vahid məsafə qət edib. Deməli, D nöqtəsi koordinat başlanacağından 12 vahid məsafədədir. K nöqtəsini isə koordinatı 18-dir. Burada qeyd etsəm K nöqtəsini. K nöqtəsi koordinatı 18. Yenə eyni qayda ilə K nöqtəsi koordinat başlanacağından 18 vahid məsafədə olar. 18 vahid. Son olaraq 13-cü tapşırığın B variantına baxırıq. Deyilir ki, A nöqtəsi koordinatı mənfi 3, B nöqtəsi koordinatı mənfi 10, C nöqtəsi koordinantı mənfi 12, D nöqtəsi koordinantı 12 və K nöqtəsi koordinantı 9 nöqtələri verilmişdir. Onları ədəd oxu üzərində qeyd edin və iki ən uzaq nöqtə arasındakı məsafənin neçə vahid olduğunu müəyyənləşdirin. Deməli, A nöqtəsinin koordinantı mənfi 3-dür. Koordinat başlanacının sol tərəfində yerləşir. Mənfi 1, mənfi 2, mənfi 3. A nöqtəsi koordinantı mənfi 3. B nöqtəsinin koordinantı mənfi 10-dur. Mənfi 1, mənfi 2, mənfi 3, mənfi 4, mənfi 5, mənfi 6, mənfi 7, mənfi 8, mənfi 9 və mənfi 10. B
nöqtəsi. C nöqtəsinin koordinatı mənfi 12-dir. Mənfi 10-dan 2 vahid sola. Mənfi 11, mənfi 12. C nöqtəsi. Daha sonra D nöqtəsinin koordinatı 12-dir. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. D nöqtəsi koordinatı 12. K nöqtəsinin koordinatı 9-dur. Deməli, D nöqtəsinin 3 vahid sola. 11, 10, 9. K nöqtəsi koordinatı 9. Bizə deyir ki, onlara da üzərində qeyd edəndən sonra iki ən uzaq nöqtə arasındakı məsafənin neçə vahidi olduğunu müəyyənləşdirin. İki ən uzaq nöqtə təbii ki, C nöqtəsi ilə D nöqtəsidir. Biz C nöqtəsi ilə D nöqtəsi arasındakı məsafənin neçə vahidi olduğunu müəyyən edək. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23 və 24. Deməli, C və D nöqtələri arasında, C və D nöqtələri arasındakı qısa yazılan məsafə 24 vahid olar. Bunu koordinat başlanğıcına nəzərən baxsaq, C nöqtəsi koordinat başlanğıcından 12 vahid məsafədədir. D nöqtəsi də eyni qayda ilə koordinat başlanğıcından 12 vahid məsafədədir. Və toplasa, alarıq 24 vahid. Saymadan, asan olaraq bu üsulla da istifadə edərək C və D nöqtələr arasındakı məsafəni tapa bilərik. Beləliklə, bu tapşırıqla da bizim dərsimiz yekunlaşır. Oldu uşaqlar, bugünlük dərsimiz bu qədər. Siz də bizə dəstək olmaq üçün kanala abunə olmağı unutmayın.